Hoş gördük benim güzel halkım. Bugün sizlere ben usta aşıklar, değerli şairler beşiği olan Kazağımın şair oğlu, şair Rafael müellim İnce Yurt yaracılığından güzel bir koşma paylaşıram sizin için benim azizlerim. Rafael müellim yazır ki, Allah'ın yolundan çıkan bendeler Allah'ın yoluna gelse yaxşıdır. Yersiz güle güle ağlamaktansa ağlaya ağlaya gülse yaxşıdır. Ünsiyet olsa da ara bir az az, kasıpla varlının dostluğu tutmaz. Görürsen oxşamır doqqaza doqqaz, hərə öz yerini bilsə yaxşıdır. Halal iş adamı gerek haqqana, yoxsa rəb sona dək yar olmaz ona. Tarixi qoruyan söz adamına yol verib dərdini bölsə yaxşıdır. Ölsün həqarətlə baxılan adam, namusu başına qaxılan adam, alçağın rəhminə yıxılan adam, bir yolluq yıxılıb ölsə yaxşıdır. İnce yurt, yazdığın yazıdan yarı, sevmə el sağolu almayanları, sevgi dəftərində qalmayanları, fələk dəftərindən silsə yaxşıdır. Sağ olun dostlar, şair Rafael müəllimə də uzun ömür, can sağlığı arzulayıram.